Bugün inşallah yeni bir video dərs seriyasına başlayacağıq. Bu dərs seriyası dünyada indiyə qədər yaşamış yeganə böyük insan, alimlərə rəhmət olaraq göndərilmiş Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatı və zamanı üzərində qurulacaqdır. Onu təsvir etməkdən başlayası olsaq, Allah onu bütün yaradılmışların da üstündə yaratmışdır. Bəs biz ona layiqli bir ümmət olmağa çalışırıq mı? Allah özü Quranda İnşirah surəsində deyir ki, Və rafa'nə ləkə zikrak. Sənin adsanını, şan şöhrətini uzatmadıq mı? Bəli, Allah onun şanını uzatdı. Abdullah ibn Abbas və digər alimlər, səhabələr demişdir ki, Allah onun şanını belə uzatdı. Nə vaxt Allahdan bəhs edilsə, ardıca Peyğəmbərdən bəhs edildi. Bəli, necə də doğrudur. Allahın adının bəhs edildiyi demək olar ki, hər yerdə ardıca Rasulullahdan bəhs edilir. Kəlmə-i şəhadətimizdə belə La ilahə illallah Muhammedan Rasulullah deyirik. Azanda, qıldığımız namazlarımızda, Quran ayələrində. Elə bir xütbə yoxdur ki, orada Allaha təriflər edilsin və ardıca da Peyğəmbərimiz Muhammedə salat və salam göndərilməsin. Sallallahu aleyhi və səlləm. Allah subhanahu və tealə Peyğəmbəri rəhmətən lil aləmin deyə adlandırmışdır. Sən aləmlərə rəhmətsən, sən rəhmətin təcəssüm etmiş halısan. Allah səni sənin üzərindən rəhmət verməsi üçün göndərdi. Yəni o bizə rəhmətdir, insanlığa rəhmətdir. Onun mesajı rəhmətdir və onun öyrətdikləri də rəhmətdir. İnancı, yaşayışı və o hər nə ilə gəldisə, hər biri bir rəhmətdir. Onunla bağlı nə varsa, mərhəmətlə bağlantılıdır. Rəhmətən lil aləmin. Düşünün ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən daha çox təriflənən və ya hazırda da mədh edilən və ya mədh edilməyə davam ediləcək heç bir insan yoxdur. Və düşünün ki, dünyada heç bir milli saniyə yoxdur ki, milyonlarla, 10 milyonlarla, 100 milyonlarla insan bu insanı Muhammed sallallahu aleyhi və səlləmi mədh etməsin. Salavat göndərərkən və ya xütbə verərkən və ya dərs deyərkən və ya namazlarda... Çünki biz namazda Allahumma salli ala Muhammedin və ala ali Muhammed demədən namaz qılmırıq. Düşünün ki, dünyada o insan oğluna tərif göndərilmədən keçən bir saniyə belə yoxdur. Peyğəmbərimizdən daha çox tərif alan başqa bir kimsə yoxdur. Onun xüsusiyyətləri, ərəbcədə xasais, yəni xarakter xüsusiyyətləri deyilən, sadəcə ona verilən və başqa heç bir kimsəyə verilməyən xüsusiyyətləri vardır. Bu haqda alimlər tərəfindən Xasaisun Nəbi, Şəmailun Nəbi adlı bir çox kitablar yazılıb. Yəni onun xarakter xüsusiyyətləri və onda özünə məxsus şeylər haqqında bəhs edən kitablar. Bu dərsdə bu xüsusiyyətlərdən bir qismini danışacağıq. Bunların birincisi, o Allahın son peyğəmbəridir. Bu açıqdır ki, yalnız bir peyğəmbər Allahın son peyğəmbəri ola bilər. Və Allah Teala Muhammed peyğəmbəri sonuncu olaraq seçmişdir. Bu, açıq bir şəkildə Quranda deyilməkdədir. Mə kənə Muhammedun əbə əhədin min ricalikum, və ləkin Rasulallahi və xatəmən nəbiyyin. Beləcə bu möhürdür və peyğəmbərliyin sonudur. İkinci xüsusiyyəti isə digər peyğəmbərlərə verilməyən özəlliyidir. Belə ki, ona ən qüvvətli möcüzə verilmişdir. Və o möcüzə Qur'an-ı Kerimdir. Quranla müqayisə ediləcək başqa bir möcüzə də yoxdur. Məsələn, xəyal edə biləcəyiniz möcüzələrə bir baxın. Misal üçün Qızıl Dənizin yarılması, Lazarusun yenidən dirilməsi, İsa Peyğəmbərin Allahın izni ilə ölünü diriltməsi. Bütün bu möcüzələrə əlimiz çatmır, görməmişik. Biz Qızıl Dənizin ikiyə yarıldığını görməmişik və ya İsa Peyğəmbər Lazarusu yanına çağırarkən yanında deyildik. Yəni bunlar necə olub görməmişik, biz bunlara sadəcə iman gətirmişik. Amma Quran elə bir möcüzədir ki, sən onu hal-hazırda bir qeyri-müsəlmana verə bilərsən. Bax, bu, bizim Peyğəmbərimizin möcüzəsidir. Quran mənim oxuya bildiyim və insanların eşidə bildikləri bir möcüzədir. O, canlı bir möcüzədir və bütün insanlığın çata bildiyi bir möcüzədir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.